Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Düzdü kövrəldi, amma səni də yastan çıxarmalıydı. Zöhrə xanım toya gəlməsə də təşəkkür edirəm ki, sənin toya gəlməyinə etiraz etmədi. Bizim üçün dəyərlisiniz. Çox sağ ol İbo Rəhimin ruhunu şad edib Nərgizin toyuna gəldin. Lind az xəbər verir ki, bu sözləri şairə Nazilə Səfərli sosial hesabında paylaşıb. O, müğənni İbrahim Borçalı ilə birlikdə iştirak etdikləri toydan video paylaşıb. Videoda İbrahim Borçalının uzun müddətdən sonra ilk dəfə toyda oxuduğu görüntülənib.